Göygöl rayonu polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Hacıməli qəsəbəsindəki evdən oğurluq edən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə aparılan araşdırmalarla müəyyən edilib ki, Gəncə şəhər sakinləri əvvəllər məhkum olunmuş Muraz Əzizov və Emin Əsədov Hacıməli qəsəbəsindəki evlərdən birinə gizli yolla daxil olaraq oradan 740 manat nağd pulu və kompüter avadanlıqlarını oğrayıblar. Maşınla keçirdik, gördük ki, pəncərə biraz şeydi. Əlimizin pəncərəni dəyərdik, maşın qıraqda saxlayıb. Pəncərənin ağzında ilə nə var idi, götürüb getmişik. Sağ tərəfdə də çəmədən əlimizi atdıq ilə olan notbuğumuz qanışına götürüb getdik. Niyə düzdünüz əşələr? Heç nevə vardı, oradan elə səhirli hamısını, pulu da hamısını təhvil edirik polisi. Saxlanılan şəxslər maddi sübutla birlikdə istintaqa təhvil verilib, faktla bağlı araşdırma davam etdirilir.